İlk önce o şehit analarımızdan üzür istəyirəm mən. O şehit analarımızın ellerinden öpürəm mən. Bu ülkenin əskərinə, maxisinə, zabitinə, gizirinə, hər birinə canım qurban. Çünki biz evdə yatanda onlar istəyir Murovdağda olsun, Kəlbəcərdə, Xocalıda, Laçında gecə gündüz gözünü qırpmadan torpaqlarımızı qoruyurlar. Bax onların əgər cüzi qədər də xətirlərinə dəymişəmsə onlardan mən 1000 dəfə üzr istəyirəm.